2 aylık fasiyadan sonra bugünden Bakı metrosu fəaliyyətini bərpa edib. Digər ictimai nəqliyyat növləri kimi Bakı metrosu da sentyabrın 30-una dək ancaq həftə içi işləyəcək. Həftə sonu metronun fəaliyyəti dayanacaq. Bugün Prezident Administrasiyasının qarşısında tərtər işi üzrə həbs olunan məhkumların ailə üzvləri etiraz aksiyası keçirib. Şikayətçilər övladlarına qarşı açılan cinayət işinin əsasız olduğunu bildirib və Prezidentin qəbuluna düşməyi tələb ediblər. Tərtər işi üzrə həbs olunanlar dövlətə xəyanətdə ittiham olunur. 4 il öncə bağlanan Standart Bankın əmanətçiləri bugün Mərkəzi Bankın qarşısında etiraz aksiyası keçirib. Onların tələbi bank bağlandıqdan sonra verilməyən əmanətlərini geri qaytarmaqdır. Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu açıq aksiyasını davam etdirir. Hazırda vəziyyəti ağır olduğu üçün City Hospitala yerləşdirilmiş Tofiq Yaqublu ilə bağlı 4 il 3 aylıq həbs cəzası çıxarılıb. Yaqublunun qızı Nigar Həzinin sözlərinə görə atası ona qarşı qaldırılan ittihamlarla razılaşmır və azadlığa çıxana qədər açıq aksiyasını davam etdirəcəyini deyib. Belarusda etiraz aksiyaları davam edir. Bugün Belarus polisləri daha 774 etirazçını saxlayıb. Bugün Azərbaycanda 76 nəfərdə koronavirus aşkarlanıb, 2 nəfər ölüb, 104 nəfər sağalıb.